qarşı baş verən cinayətlər haqqında tez-tez eşidirik. Bunlara əksər hallarda məişət zorakılığı və onun pik nöqtəsi olan qətillər aiddir. Adətən cəmiyyət bu cür zorakılıqlara qarşısını almaq mümkün olmayan təbiət hadisəsi kimi yanaşır. Məsələn, yağış və ya qar kimi. Biz yağış yağanda buludu günahlandırmırıq ki, yalnız çətir götürmədiyi üçün islanan adamı qınayırıq, yəni zərər çəkənin özünü. Eynilə məişət zorakılığı və qətillərə də özünü qoruya bilməyən qadının şəxsi problemi kimi baxırıq, yaxud da öz günahlarına görə bunları yaşadığını düşünürük. Lakin qadınlara qarşı cinayətlər normal və ya təbii hadisə deyil və sistemli tədbirlər sayəsində onların qarşısını almaq mümkündür. Hələ 70-ci illərdə ikinci dalga feminizminin şüarına çevrilmiş bir fikir var idi. Şəxsi olan siyasidir. Qadınların şəxsi təcrübələri siyasidir. Çünki onlar patriarxatdan və ölkədəki gender siyasətindən irəli gəlir. Qadın qətilləri də siyasidir. Yəni, siyasi hadisədir və siyasi proseslərin nəticəsidir. Qadın qətillərinin və məişət zorakılığının qarşısı siyasi müdaxilə nəticəsində alına bilər. Yaşamaq hüquqdur. İnsanın ən təbii hüquqlarından biridir. Azərbaycan Respublikası Konstitusiyasının 27-ci maddəsinə əsasən hər kəsin yaşamaq hüququ var. Konstitusiyamızın 12-ci maddəsinin 1-ci hissəsinə görə insan və vətəndaş hüquqlarının və azadlıqlarının Azərbaycan Respublikası vətəndaşlarının layiqli həyat səviyyəsinin təmin edilməsi dövlətin ali məqsədidir. Bəs bu məqsədə çatmaq üçün zəruri addımlar atılıbmı? Hər bir cinayətin əvvəli və sonrası var. Cinayətin əvvəlinə baxarkən sual verməliyik. Onun qarşısını almaq üçün nələr edilə bilərdi? Qadınlara qarşı məişət zorakılığının qarşısının alınması və onunla mübarizə haqqında İstanbul Konvensiyası hələ də imzalanmamış qalır. Ölkədə mövcud qanunvericilik isə çox vaxt kağız üzərindədir və yerinə yetirilməsinə nəzarət yoxdur. Siyasi hakimiyyəti təmsil edən şəxslər isə patriarxal mövqə tuturlar. Qadınlarla kişilər arasında artıq fərq qoyulmur. Amma biz ənənəvi cəmiyyətdə yaşayırıq və yaşamalıyıq. Gender bərabərliyi var, biz də bunu qəbul edirik. Amma biz ənənəvi düşüncədən kənarda yaşaya bilmərik. Hüquq mühafizə orqanları əksər hallarda məişət zorakılığına laqeyd yanaşırlar və şikayətçi qadınların təhlükəsizliyi üçün heç bir addım atmırlar. Bunun səbəbi polis əməkdaşlarının patriarxal dəyərlərə istinad etməsi yaxud da rüşvət hallarıdır. Qadınları qorumaq üçün lazım olan mühafizə orderi çox çətinliklə verilir. Zorakılığa məruz qalmış qadınların üst tuta biləcəyi krizis mərkəzləri və sığınacaqların sayı isə yetərsizdir. Məişət zorakılığı və qətillər ailə məsələsi olmayıb, cəmiyyətdəki bərabərsizlikdən doğur və oradan bəslənir. Bu bərabərsizliyin qarşısının alınması müvafiq siyasi strategiyalarla mümkündür. Təhsilin əlçatan olması, işsizliyin aradan qaldırılması, gender bərabərliyinin ləğvinə yönələn mexanizmlərin işlənib hazırlanması. Edilə biləcəyi şeylərdən çox danışmaq olar. Lakin ən vacib məqam budur. Azərbaycandakı siyasi hakimiyyətin bunu etmək istəyi.